Allah hər şeyi fərqli bir hikmətlə yaradıb və ona dayaq verib. Bu məsələ haqqında Quranda çox ayə var. Bir düşün, əgər sənin Rəbbin Allahdırsa, o sənin yaradıcındırsa, sənə dayaq verən də odur, səni saxlayan da odur. Bunun üçün Allah bütün səbəbləri yaradıb. Özünü saxlamaq üçün lazım olan bütün fiziki gücü yaradıb. Yaxınlaşmaq, zövq almaq, acıdan qaçmaq. Bütün bunları edə bilməyinin səbəbkar odur, Allah Subhanahu wa Ta'ala. Və bu qədər şeyi Allah Teala edibsə, onda sən Allaha qarşı minnətdar olmalısan. Və minnətdarlıq da bir növ ibadətdir. Bu başa düşməyimiz üçün çox vacibdir. Çünki hərdən fikirləşirik ki, mən bu şeyi özüm qazanmışam. Xeyr, əsla belə deyil. Bir dəfə oğlum oyuncağı əlinə götürüb dedi ki, bu mənimdir. Mən isə ona xeyr oğlum, mənimdir deyə bir şey yoxdur dedim. Bu mənimdir demə, mənim oyuncağım deyə bir şey yoxdur. Hər şey Allahındır. O bunu sənə verib, doğru yolla istifadə etmək üçün güclə təmin edib. Əgər onu paylaşmırsansa, doğru yolla istifadə etmirsən deməkdir. Bu şəkildə edərək, uşağın özü ilə dünya arasında məsafə yaratmağa çalışmaq lazımdır. Yəni, hə, mənimdir, bunu istifadə etməyə qadirəm, amma buna mütləq sahib deyiləm şəklində qavramalıdır. Yəni, burada önəmli bir fərqlilik var. Hər şey Allaha aiddir. Məsələn, bəzi qardaşlar digərlərinə sədəqə pul verirlər. Hər dəfə başqalarına xeyriyyəçilik edərək görünürlər. Onlarla danışanda, təşəkkür edəndə isə deyirlər ki, bu mənim pulum deyil ki, Allahın puludur. Mən sadəcə əmanətçiyəm və bunu elə bir yolla xərcləyirəm ki, Allahı məmnun etsin. Bu çox gözəl və doğru bir anlayışdır. Allah Teala bizlərə sayılmayacaq nimətlər verib. Qurandakı ən məşhur ayələrdən biri İbrahim surəsinin 34-cü ayəsidir. Allah Teala belə deyir, əgər Allahın nimətlərini sayacaq olsanız, onları sayıb qurtara bilməzsiniz. Gəlin bu ayədə deyilənə bir nümunə götürək. Elə bir nümunə ki, həm əziyyət çəkən biri üçün, həm də xoşbəxt biri üçün istifadə edə bilək. Məsələn, ürək döyüntüsü. Bu nemət üzərində bir təfəkkür edin. Ürək döyüntüsü bizi canlı tutan fiziki ehtiyacımızdır. Onun vasitəsilə həyatdasan və həyatın necə qiymətli olduğunu bilirsən. Fərz et ki, çox sevdiyin biri var və o xəstəliyi səbəbindən sabah həyatda olmayacaq. Sənin isə milyonlarla pulun var. Və həkim sənə yaxınlaşıb, onun həyatını bir həftə uzatmaq istəyirsənsə, milyon dollar ödəniş etməlisən desə, sən o pulu verərdinmi? Əlbəttə verərdin. Bax, bu hal həyatın dünyadakı hər şeylə müqayisədə necə önəmli olduğunu göstərir. Əgər sənə desəm ki, 500 ürək döyüntün qalıb, amma daha 50 min ürək döyüntüsü almaq üçün mənə evini verməlisən, sən düşünmədən yaxşı evimi verərəm deyərsən. Yəni, bu istəyi heç kim geri çevirməz, hamı razılaşardı. Amma bu cür hallardan kənarda isə, görün necə bir qəflətin içində oluruq bəzən. İndi isə buyurun, ürək döyüntünüzü sayın. Bəli, bu qeyri-mümkündür. Fiziki olaraq bütün ürək döyüntülərini saymaq imkansızdır. Həyatının ilk üçlü getdi, çünki saymağa bilmirdin. İndi saymağa başlasan belə, yatdığın zaman ürək döyüntülərini saya bilmirsən. Budur, biz Allahın verdiyi nemətləri əsla saya bilmərik. Hələ bu sayıla bilməyən nemətlərdən yalnız biridir. Və unutmayın ki, bizim işimiz müsəlman olanların, müsəlman olmayanların qəlblərini diriltməkdir. Göstərin onlara, göstərin ki, bu İslamda minnətdarlığın nümayişidir. Biz insanların qəlblərini diriltməklə vəzifələndirilmişik. Onlara Allahı, onun bizi necə sevdiyini başa salmalıyıq. İmam Nəvəvi, Allah ona rəhmət etsin, Əzkar kitabında deyir ki, biz zikir insanları olmalıyıq. Amma təəssüf ki, bizim zikrimiz çox mexanikidir. Hətta buna Kalaşnikov zikri demək olar. Namazdan sonra Subhanallah zikrini sanki avtomat atırmış kimi deyirik. Belə bir zikirdə heç bir fayda yoxdur. Məna da yoxdur, hissiyat da yoxdur. İmam Nəvəvi deyir ki, nə zaman zikr edirsinizsə, onu yavaş-yavaş edin. Heç olmasa eşitdiyinizdən əmin olun. Subhanallah, Subhanallah. Bu şəkildə. Həmçinin deyir ki, təkcə dodağınızla deyil, qəlbinizlə deyin və nə dediyinizin mənasını bilin. Və ən azından minnətdar olun ki, hələ də ürəyiniz döyünür, sizə yaşamağa icazə verir. Zikir vasitəsilə də qəlblərinizi gözəlləşdirin. Çünki qəlbimiz bizim zikirlərimizlə, ibadətlərimizlə və Quranla diri qalır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.